Əməkdar artist Könül Kərimova yenə də müğənnilərlə bağlı qalmaqallı açıqlama verib. Sənətçi 5x5 verilişində sənətçi xanımla ailə qurmağın tərəfdarı olmadığını deyib. O verilişə gələn və Sevda Yahyeva ilə Aynişan Quliyevaya elçi düşən oğlanları fikrindən yayındırmağa çalışır. Adam müğənni qız alar, deyirəm, sonra qana düşürəm. Heç nə vaxtında olmayacaq. Bax, verilişə də gəlib vaxtında çata bilmirəm.